Bizimle beraber Prezidentimiz Heydər Əliyev Təzəpir məscidinə gəlib və öz ürək sözlərini inşallah sizə deyəcək. Qabaqcadan öz minnətdarlığımı bildirmək istəyirəm və dünyadan gedən bütün şəhidlərimizin haqqında bir salavat çevirək. Allahumma salli ala. Hörmətli bacılar, qardaşlar, Azərbaycanın əziz evlatları, bugün bizim Müslümanlar için matem günüdür, Aşura günüdür ve bugün biz dinimize, adet analarımıza sadık olarak məscidə toplaşmışıq ve hak adalet yolunda şehit olan Hazreti Hüseyin'in hatırasını yad edirik. Allah